4 nömrəli memorial order təhdid hesab şəxslərlə olan əməliyyatların qeydiyyatıdır. Yəni, təhdid hesab şəxslərlə baş verən bütün əməliyyatlar 4 nömrəli memorial orderdə qeyd olunur. Məsələn, misallarımıza nəzər yetirərək, köhnə hesablar planına əsasən, təhdid hesab şəxsə kassadan ödəniş olunurdu. Hər hansı bir əməliyyat aparılması üçün kassadan ödəniş verilir təhdid hesab şəxsə. Məsələn, bu əməliyyat üçün 600 manat material alınacaq və bu material alışı üçün 600 manatlıq bir məbləğ kassadan məxaric olunur, təhdid hesab şəxsə ödənilir. O zaman köhnə hesab planına əsasən kredit 50, yəni kassa hesabı 50 kreditdə azalacaq və debet 71 təhdid hesab şəxs hesabı debet 71-ə ödəniş göstərilir. Yəni pulun kassadan çıxarılıb hara getdiyi göstərilir. 71 nömrəli hesaba. Məbləğ olaraq 600 manat qeyd edilir. Və material alışı baş verir. Material alışı təhdid hesab şəxs material alışını edir və bu debetdə materialın alışı 10 nömrəli materiallar hesabına qeyd olunur. Debetdə isə 71 nömrəli hesab təhdid hesab şəxslər üzrə hesablaşmalar hesabından azalmış olur 600 manat məbləğində. Yeni hesablar planına baxsaq, görərik ki, yeni hesablar planında da eyni əməliyyatlar vardır və eyni əməliyyatları davam etdirək, təhdid hesab şəxsə kassadan ödəniş deyilibdir və bu zaman biz kredit 221 nömrəli kassa hesabını məxaric edirik, 244 nömrəli hesab təhdid hesab şəxsə biz ödənişi göstəririk və 600 manatlı bir məbləğ qeyd edirik. Bu ödənişin təhdid hesab şəxs material alışı üçün sərf edir və material alışı 201 nömrəli yeni hesablar planına görə 201 nömrəli hesabdır materiallar hesabı və debetdə 201 materiallar hesabı, kreditdə 244 təhdid hesab şəxs üzrə hesablaşmalar hesabını qeyd edirik. 600 manatlıq məxaric məbləği, yəni təhdid hesab şəxsdən ödənilən məbləğ və yaxud da ki material alışına sərf olunan məbləğ kimi də qeyd edə bilərik.